Kəlbəcərin susuzluq kəndində minaya düşərək həlak olan şəxslərlə bağlı qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin təcili toplantısı keçirilib. Toplantıda çıxış edən qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının sədri Azay Quliyev öz peşələrini icra edən zaman tank əleyhinə minaya düşən insanların ailə üzvlərinə, yaxınlarına və dostlarına başsağlığı verib. O bildirib ki, ermənilərin mina xəritələrini hələ də Azərbaycana təhvil verməməsi nəyəsə görə dünyanı narahat etmir. Bizim ümradımız müraciət beynəlxalq təşkilatlaradır. Xüsusilə o təşkilatlara ki, bugün böyük bir pafosla Ermənistan-Azərbaycan arasında sülh yaratma missiyası təşəbbüsündən çıxış edirlər. Bugün o təşkilatlar ki, o qurumlar ki, Azərbaycandan bayaq da qeyd etdiyimiz kimi qanunsuz olaraq Azərbaycan ərazisinə daxil olmuş diversant qrupun üzvlərinin terrorçuları azad olmasını tələb edirlər. Hesab edirəm ki, bu artıq onlar üçün bir testdir, bu bir sınaqdır. Və bu hadisədən sonra xüsusilə günahsız jurnalistlərin həlak olmasından minaya düşərək həyatlarını itirməsindən sonra bu təşkilatda artıq ya buna qəti münasibət bildirib Ermənistandan bu minalanmış ərazilər xəritəsini tələb etməlidirlər və yaxud da onu açıq şəkildə etiraf etməlidirlər ki, beynəlxalq humanitar qanunun hər hansı bir əhəmiyyəti onlar üçün yoxdur və onlar bu Ermənistanın bu cinayətinə göz yummaqda davam edəcəklər. Və digər bir məsələ isə əlbəttə ki, bizim qeyri-hökumət təşkilatlarına burada qeyd olundu, ünvanlanmalıdır və bir çox ümid edirik ki, bizim həmkarlarımız qeyri-hökumət təşkilatları, mətbuat nümayəndələri, həm bizim bu bəyanatla bağlı öz həmkarlarına, xaricdə deməli, əməkdaşlıq etdikləri qurumlara müraciət edəcəklər, həm də özləri tərəfindən belə bir müraciəti, belə bir çağırışı onlara ünvanlayacaqlar ki, onlar da öz səsini bildirsinlər. Hər bir ölkənin ictimai sektoru, hər bir ölkənin doğrudan da beynəlxalq humanitar qanunlara hörmət edən və bu prinsiplərə sədaqət nümayiş etdirən hər bir qurum hesab edirəm ki, bu hadisəyə səssiz qalmamalıdır. Təcili iclasın sonunda Agentliyin Müşahidə Şurasının bəyanatı səsləndirilib.